İlkin qiymətləndirilmələrə görə yanğınlar Türkiyə iqtisadiyyatına 300 milyard lira, yəni 34 milyard 800 milyon dollar ziyan vurub. Daha konkret rəqəm isə yanğınlar tam başa çatdıqdan sonra rəsmi ekspert qiymətləndirmələri nəticəsində bəlli olacaq. Amma bütün hallarda ziyanın məbləği böyükdür və bu Türkiyənin mövcud valyuta ehtiyatlarının yarısından çoxunu təşkil edəcək. Muğan televiziyası xəbər verir ki, bu sözləri millət vəkili iqtisadçı alim Vüqar Bayramov Türkiyədə baş verən yanğınlarla bağlı danışarkən deyib. Əslində pandemiya təsirlərinə baxmayaraq Türkiyə 2021-ci ilə pozitiv tendensiya ilə başlamışdı. Bu ilin ilk 5 ayının yekunlarında qardaş ölkədə sənaye istehsalı indeksi 40,7, aylıq isə 1,3% artmışdır. Ümumi daxili məhsul isə bu ilin birinci yarısında rekord səviyyədə 7% böyümüşdür. Həmin müddətdə informasiya və kommunikasiya sektoru 18,1% artaraq Türkiyə iqtisadiyyatında ən çox böyümə ilə yadda qalmışdır. Aqrar, meşə və balıqçılıq sektorunda 7,5% böyümə qeydə alınmışdı. Bu isə ondan xəbər verir ki, 2021-ci ildə iqtisadi artım tempini qoruyub saxlaya bilən Türkiyədə bu ildə iqtisadi hədəflər kifayət qədər böyük idi, deyə millət vəkili bildirib. Vüqar Bayramov qeyd edib ki, yanğınların neqativ təsirlərinə rəğmən Türkiyənin daha qısa zamanda iqtisadi ziyanları aradan qaldıra biləcəyi gözlənilir. Amma bütün hallarda qardaş ölkəyə dəyən belə ziyanlar Türkiyənin iqtisadiyyatı üçün uzun müddətli dövrdə də arzu olunan deyil. İmran Zeynalov, Muğan TV.